Prenatifi verilmiş hüceyrədə A, B, D qamətinin əmələ gəlmə ihtimalı 6% isə A, B, D qamətinin əmələ gəlmə ihtimalı neçə olar? Buradan görürsünüz, mənlər. Deməli, bu krasinqover baş verməsə, böyük A, böyük B, böyük D qaməti, ondan sonra böyük A, böyük B, kiçik D qaməti, kiçik A, kiçik B, böyük D qaməti və kiçik A, kiçik B, kiçik D qamətini verə bilir. Yəni bununla bu, bununla bu, bununla bu, bununla da bu birləşir. Amma krasinqover baş verərsə, böyük A, kiçik B, böyük D qaməti, böyük A, kiçik B, kiçik D qaməti, sonra kiçik A, böyük B, böyük D qaməti və kiçik A, böyük B, kiçik D qamətini hazırlayır. Bizə deyir ki, diqqətlə baxsaq, kiçik A, böyük B, böyük D qamətini, yəni bu krasinqover əmələ gələn qamətin əmələ gəlmə ehtimalı 6%-dir. Deməli, digərlərinin də əmələ gəlmə ehtimalı 6% olur. Topladığımız zaman bunları krasinqoverlə əmələ gələn qamətlərin əmələ gəlmə ehtimalı 24% oldu. Biz də 100-dən 24% çıxanda bərabərdir. Yerdə qaldı 76%. Deməli 76% isə krasinqoversiz əmələ gələn qamətlərdir. Biz də baxırıq ki, 4 ədəd krasinqoversiz əmələ gələn qamətlər var. 76 ilə bölük 4-ə, deməli hər birinin əmələ gəlmə ehtimalı 19% olmuş olur. Ona görə doğru cavabımız A variantı 19 olacaqdır.